suyu istifadə edərək Azərbaycan Respublikasının bütün qanunlarını çobuk şəkildə pozaraq və qansızlıq eləyib, ədaləsizlik eləyiblər. Və insanları da dövlətə qarşı çıxartmağa çalışırlar, dövlətə inamsızlıq yaratmağa çalışırlar. İndi məsələn Adil onu dedi. Azyaşlı Nərmin Quliyevanın qətlində təqsirli bilinən İlkin Süleymanovun Gəncə Ağır Cinayətlər Məhkəməsində keçiriləcək növbəti məhkəmə prosesi təxirə salınıb. Mətbuata açıqlama verən İlkinin yaxınlarından biri bildirib ki, azyaşlının cəsədi tapıldıqdan sonra polis rəisinin tapşırığı ilə Nərminin atası cəsədin tapıldığı yeri qazaraq bütün izləri itirib. Ancaq özlərinə sərf eləyən məlumatları sənədləşdirməyə çalışıblar. Hansı ki, onların niyyəti olmayıb ki, həqiqəti əks elətdirsin. Həqiqəti yazsınlar. Məsələn, maraqları odur ki, biz öz şəxsi fikrimizi deyə bilərik. Onların ən doğrusunu olan özləri bilər. Biz düşünürük ki, onlar əsl cinayətkarı tanıyıblar. Biliblər bu cinayəti kim törədib. Biliblər ki, bu cinayəti İlkin törətməyib. Və onlar, kimlərsə onlara sifariş verib və onlar o sifariş əsasında nəyin bahasına olursa olsun İlkini cinayətkar kimi təqdim eləmək istəyiblər və bunun üçün də əllərində olan bütün səlahiyyətlərdən sui istifadə edərək Azərbaycan Respublikasının bütün qanunlarını çobuk şəkildə pozaraq və qansızlıq eləyib, ədaləsizlik eləyiblər və insanları da dövlətə qarşı çıxartmağa çalışırlar, dövlətə inamsızlıq yaratmağa çalışırlar. İndi məsələn Adil onu dedi. Necə ola bilər ki, deyirlər ki, evlər yoxlanılıb, mərhuma Nərminin əmisi gilin evləri yoxlanılır, qonşuların evləri yoxlanır, iki nə? Onlar hamısı protokollaşdırılır, rəsimləşdirilir, amma deyilə bütün evlər yoxlanıldı, onların heç biri rəsimləşdirilmir. Ondan əlavə, siz bayaqla qeyd elədiniz. Nərmin meydi, yedisi götürüləndən dərhal sonra polis rəisi Nərminin atasına deyir ki, get qonşudan lapatqa, get bu ərazini qaza, görək bəlkə cinayətkara ait nəsə bir şey tapa bilirik. Amma əslində izlər itib. İndi əslində biz, əlbəttə ki, biz, o məqsəd ona xidmət edir, düşünürük. Biz ən azından ayaq izi olmalıydı, ayağı bazanda ağır adam olur. Hətlə bir yüngül adam olsun, ayaq qabının izi mütləq alır. Biz birisi düşünürük ki, biz elə düşünürük ki, bu o, izi itirmək məqsədindən idi. Bu aydın məsələdir. Biz də məsələn onlar bildilər ki, bu qonşular bilirlər, hər kəs bilirlər. Bu buna Şərif bu cəmaətin gözü qabağında eləyib və bu polis rəisi də bildi ki, bunu inkar eləyə bilmədilər. Dedilər, bəli, biz eləmişik. Eləmişik. Amma orada biz götürüb torpaq nümunəsi götürüb təhvil vermişik. İndi belə deyək. Bu belə deyək. Birincisi, meyit götürülən zaman orada torpaq qatı, meyitlə götürülən zaman günü Baş Prokurorluğun, Ədliyyə Nazirliyinin mütəxəssisləri tərəfindən götürülüb, istintaqa təhvil verilib. Artıq torpaq götürməyə ehtiyac yox idi. İkincisi də o torpaq götürülübsə də, mütləq bir uşaq deyilik ki, nə olsun hüquq savadımız yoxdur. Torpaq götürüləndə əmr olmalı idi ki, məsələn, falan əmrə əsasən orada tədqiqat aparmaq üçün biz müəyyən nümunələrə götürürük, hal şahidinin falan kəs kənd hal şahidlərinin iştirakı ilə falan torpaq qatı götürüldü, qeydiyyata götürüldü və o aparıldı, verildi istintaqa təhvil. Bunların heç biri cinayət içində yoxdursa, bu nə deməkdir? Deməli, bunlar yalan danışırlar. Yəni, istintaq bunu görmürmü? Bax, bu faktlardır. Bu faktları istintaq niyə gizlədir? Çox önəmli bir məsələyə, indiyə kimi heç vaxt demədiyimiz bir məsələdir. Çox, biz bu cinayət işinlə tanış olanda inandırırım sizə, o qədər hələ sizi sürprizlər gözləyir ki, o qədər qarşıda biz onu demirik. Çünki dedikcə onlar, bilirsən, hazırlaşırlar. Nə tərif hazırlaşırlar? Cinayətdə əli olan şəxslər özlərini müdafiə eləmək üçün müəyyən öz imkanlarına istifadə edirlər. Və o ciddi faktdır, biz o ciddi faktdır, bəlkə də birinci dəfədir deyirik və biz artıq müraciət edəcəyik. Deməli, ilkin həbs olunur ayın 10-unda və biz də bilirik ki, rəsmi olaraq. Və biz kənd cəmaatı, hər kəs, biz də bilirik ki, ilkin günahsız yerə tutulur. Biz prezidentdən tutmuş, bütün hüquq mühafizə orqanlarına, ombudsmana, hər kəsə müraciət edirik ki, bu qanunsuz həbsdir.